Ermənistanda əsir saxlanılan Azərbaycan hərbçisi Hüseyn Axundov 20 il müddətinə azadlıqdan məhrum olunub. Apasputnik Ermənistana dan məlumat yayıb ki, onu Zəngəzur mis molibden kombinatının gözətçisini qətli etməyə də təqsirləndiriblər. Xatırladaq ki, Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşmüş əskərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşinqabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhlimanoğlu Ermənistan tərəfindən əsir götürülüb. Akşinbəbirov və Hüseyn Axundov Ermənistanın dövlət sərhədini qanunsuz keçməkdə, odlu silah və döyüş sursatı daşımaqda ittiham olunurlar. Onlar həbs edildilər.